Vaxtınız xeyir, hörmətli biz, Birlik İnkişafa Zəmanətdir, televiziyasının izləyiciləri, hər kəsi xoş gördük. Bu günləri sentyabrın 1-də 2021-ci ildə, yəni bir vaxtlar bizim bugünü Səkə bayramı, Birlik bayramı kimi qeyd etdiyimizi nəzər alaraq, mən sizə təhsildən Azərbaycanın gələcəyinlə danışmaq istəyirəm. Odur ki, hörmətli izləyicilər, tamaşaçılar, bir daha sizdən rica edirəm ki, məni yaxından dinləyəsiniz və eyni zamanda diqqətlə izləyəsiniz. Bugün bu 1 sentyabr günü həmişə Azərbaycanda deyərdim ki, təhsillə əlaqəli dərs ilinin başlanğıcı günü olduğuna əsasən hər kəsi qayğılandıran bir günüydü və hər kəsi düşündürən bir günüydü. 1 sentyabr bir vaxtlar biz də özümüz də dərsə gedirdik. İlk dəfə olaraq məktəbə 1 sentyabrda yolumuz düşüb, məktəbi o zaman tanımağa başlamışıq və bugün Azərbaycandakı mövcud təhsilin vəziyyətini dəyərləndirib, mən istərdim ki, öz fikirlərimi həm təhsillə, həm də gələcəyimizlə bağlı sizinlə bölüşüm. Və inanıram ki, bunlar əhəmiyyətli olacaq həm bir vətəndaş olaraq sizlər üçün, həm də dövlətin aparıcı, aidiyyəti, şəxsləri və bizi izləyən və bizi dinləyən hər kəs üçün bunun əhəmiyyətini biz dəyərləndirə və qiymətləndirə bilərik. Əgər həqiqətən doğrudan da gerçəkdən də biz təhsili dəyərləndirir və onun faydasını düzgün qiymətləndirsək, bizim gələcəyə doğru bir inkişafımız, bir strategiyamız da formalaşa bilər. Amma bugün təhsilsiz millətin gələcəyi yoxdur deməklə, vaxtilə populyar olan bu sözü təkrar etməklə qeyd eləmək istəyirəm ki, Azərbaycan təsir olsun ki, təsir göstəricilərinə görə nəinki dünya səviyyəsindən, hətta belə region səviyyəsindən geri qalır. Mənim özüm üçün təhsil ən önəmli bir məsələdir və ən vacib, ən belə deyərdim ki, əhəmiyyətli bir işdir və ömrümü mən həm də təhsilə sərf eləmişəm. Hal-hazırda özüm tədris tədqiqatına məşğul olmama baxmayaraq, yenə də çalışıram ki, nəyisə öyrənim, oxuyum və öz biliklərimi artırım. Çünki peşəm və mənim fəaliyyət sahəm çox dinamikdir. Bilirsiniz ki, iqtisadiyyat hər gün yeni terminləri ilə, yeni tendensiyaları ilə, eyni zamanda yeni istiqamətləri ilə daha da zənginləşir və bu günlə ayaqlaşmaq və müasir dünyanı bilmək, başa düşmək, anlamaq üçün mütləq oxumaq və öyrənmək lazımdır. Baxmayaraq ki, hazırda mən sizinlə dünyanın aparıcı və nüfuzlu qabaqcıl elm, tədqiqat və tədris müəssisələrindən birinin professoru kimi danışıram. London İqtisad Məktəbinin professoru olaraq bugün mənim ilk olaraq sizinlə söhbətimdir. Çünki bugün mən Londonda da elə sentyabrın 1-də öz işimə, öz fəaliyyətimə başladım və artıq Amerika Birləşmiş Ştatlarında topladığım təcrübəni burada daha da zənginləşdirmək niyyətindəyəm. Odur ki, mənə kifayət qədər suallar gəlir və bu sualların bir çoxu gənclərdən ünvanlanır. Onlar da harada, necə təhsil almaq, keyfiyyətli təhsilə çıxışı, necə təmin etməklə bağlı məndən soruşurlar. Çalışacağım ki, bugünkü söhbətimdə həmin suallara da cavab verim və eyni zamanda ölkədəki mövcud vəziyyəti də dəyərləndirim. Nə görə mən təhsilə önəm verirəm? Çünki həqiqətən təhsil olmasa ölkədə kamil insan yetişdirmək mümkün deyil. Yəni, Azərbaycanda kamil insanın olması çox əhəmiyyətlidir. Ölkəmizdə kamil insan, kamil vətəndaş yetişməsə, biz Azərbaycanın bu mənəvi problemlərdən azad edə bilməyəcək. Təəssüf olsun ki, Azərbaycan təhsili bu günləri kamil insan, kamil vətəndaş, zəkalı və eyni zamanda peşəkar kadrlar yetişdirmək əvəzinə bəzən də bir çox hallarda görürük ki, yaltaq, saxtakar, yalancı şəxslərin inkişafına xidmət eləyir və bu təhsilin özündəki naqisliklərdən də əmələ gəlir və dövlətin həm də təhsil sahəsindəki siyasəti ilə də izah oluna bilər. Məsələn, Azərbaycan təhsilində aparıcı kadr sayılan müəllimlər həmişə seçkilərdə saxtakarlığı həyata keçirmək üçün bir vasitə kimi istifadə olunur. Və bəzən hətta biz müəllimlərin mənafiyindən danışanda onların əməklərinin artırılması məsələsini gündəmə gətirəndə haqlı olaraq suallarla və eyni zamanda iradlarla üz-üzə qalırıq ki,
Bu gün Azərbaycanda saxtakarlığı təmin edən və onu bir növ təşkilində, idarə edilməsində aparıcı rola malik olan müəllimlərin əməyinin qiymətləndirilməsi nə dərəcədə vacibdir? Əslində, mən sizə deyim ki, müəllimlərin əməyinin qiymətləndirilməsi təbii ki, çox önəmlidir. Ümumiyyətlə, düşünürəm ki, layiqli müəllimlər onlara layiq olduğu əmək haqqını da əldə etməlidirlər. Bugün Azərbaycanda təhsilə münasibət heç də dövlətin təhsil büdcəsi ilə ifadə olunmalı deyil. Ümumiyyətlə, hesab edirəm ki, təhsilə xərc kimi baxılması düzgün deyil. Təhsilə investisiya kimi, sərmayə kimi baxmaq lazımdır və bu sərmayə gələcəyə qoyulan bir investisiyadır və əgər o ölkə ki, təhsilə daha çox sərmayə qoyur və bu sərmayə düzgün bölüşdürülür, ədalətli bölüşdürülürsə, bu ölkənin də gələcəyi var. Azərbaycanda təhsilə sərmayə az deyil, ildən ilə də artıb. 2020-ci ilin büdcəsinin icrası ilə bağlı hesabatdan bəlli olur ki, Azərbaycanda təhsilə qoyulan sərmayə 2020-ci ildə 3 milyard demək manatdan çox olub. Təxminən 3 milyard 4 milyon manat civarında olubdur. Yəni bu məbləği formalaşmasında əhəmiyyətli rol oynayan həm də deyərdim ki, məhz büdcədən təhsillə bağlı əsaslı vəsait qoyuluşları, xərcləridir. Yəni 3 milyard manatlıq təhsil büdcəsinin bugün keyfiyyəti bizi qane edirmi? Sizlər öz övladlarınızı orta məktəbə və yaxud universitetə göndərirsiniz. Onların orada aldığı təhsildən razısınızmı? Və mən çox istəyərdim ki, ümumiyyətlə təhsillə bağlı sizin fikirlərinizi şərh bölməsində yazasınız, suallarınızı mənə ünvanlayasınız, mən ona vaxt ayıracağım və çalışacağım ki, təhsillə bağlı sizin burada qaldırdığınız ayrı-ayrı problemlərə də münasibət bildirim. Məsələ bundan ibarətdir ki, Azərbaycan təhsilinin, yəni büdcə prizmasında baxsaq, Azərbaycan təhsili təbii ki, bugün kifayət qədər vəsait əldə edir. Məsələn, 2016-cı illə müqayisədə Azərbaycanda mən sizə deyim ki, təhsilə ayrılmış məbləğ 2021-ci ildə təxminən 1 milyard manatdan çox artıbdır. Yəni, bu kifayət qədər böyük məbləğdir və mən hesab edirəm ki, bu 1 milyard manatlıq yəni təhsil xərcinin artması həqiqətən mi bugünləri təhsilin keyfiyyətində özünü göstərirmi? Yəni, biz təhsilin keyfiyyətində o artımı müşahidə edə bilirik mi? Təəssüf olsun ki, keyfiyyətdə o dəyişikləri görmürük. Sizə də bu pandemiya dövründə mən deyərdim ki, o keyfiyyət çox aşağı düşdü və pandemiya dövründə keyfiyyətin aşağı düşməsinin səbəbi yalnız təhsilin idarə edilməsi ilə izah olunmalı deyil. Təbii ki, ölkədə həm də təhsilin keyfiyyətinə təsir göstərən digər amillərlə də izah oluna bilər. Mən sizi bəzi məlumatlarla təmin edəcəm və mən düşünürəm ki, bu məlumatlar hər kəs üçün maraqlı olacaq və ona görə xahiş edirəm diqqətinizi bizim ekrana yönəldəsiniz. Və bu ekranda sizə ilk təqdim elədiyim Azərbaycanın təhsil büdcəsidir. Baxın, Azərbaycan təhsil büdcəsi artım dinamikasındadır. Yəni ki, əgər 2010-cu ildə 1 milyard 180 milyon manatlıq bizim təhsil büdcəmiz var idisə, 2020-ci ildə 2 milyard 774,3 milyon manatlıq təhsil büdcəsi var və təxminən təhsilə yönələn əsaslı vəsait qoyuluşunda nəzər alanda 3 milyard 4 milyon manata qədər təhsil büdcəsinin 2020-ci ildə formalaşdığını deməyə əsas verir. Yəni, təhsil büdcəsinin artım dinamikasını burada görürsünüz. Amma yenə deyirəm ki, biz təhsilə xərc kimi baxmalı deyirik. Təhsilə biz sərmayə kimi baxmalıyıq. Azərbaycanda təhsil olsun ki, təhsilə xərc kimi baxılır. Azərbaycanda 3 milyard manatlıq təhsil büdcəsinin 2 milyard 100 milyon manatı birbaşa əməyin ödənilməsinə gedir. Əslində, mən sizə deyim ki, bu Azərbaycanda təhsil sahəsində çalışanların sayının çox olması səbəbindən təhsil işçilərinin orta aylıq əmək haqqının da təxminən 440 manat səviyyəsində formalaşmasına gətirib çıxarıbdır. Yəni, bugün Azərbaycanda düşünürəm ki, bəlkə də 100 min müəllimin olması həm aliyyə, həm orta, həm də ki, ibtidai sinifdə tədrisi həyata keçirmək üçün kifayət edir. Azərbaycanda müəllimlərin bir sayının kifayət qədər artmasının əsas səbəblərindən biri də ondan ibarətdir ki, Azərbaycanda pedaqoji universitetlərin sayı çoxdur və pedaqoji universitetlərin məzunları ilə
əmək bazarı arasında heç bir əlaqə yoxdur. Bəzən də tələbatdan aparılmış hesablamalar göstərir ki, 2,5 dəfə, 3 dəfə çox Azərbaycanda müəllim hazırlanır və məzun olur və bu müəllimlər son nəticədə təbii ki, bir çoxları heç işlə təmin oluna bilmirlər və eyni zamanda işlə təmin olanlar da layiqlənməyə qala bilmirlər. Amma təsəvvür edin ki, Azərbaycanda 100 min müəllim olardısa və biz 2 milyard 100 milyon manatlıq təhsil büdcəsini həmin o 100 min adam arasında, müəllim arasında bölüşdürsək, onda hər müəllimə ildə təxminən, belə deyim ki, 21 min manat vəsait düşəcək və 21 min manatı da aya böləndə ayda hər müəllim 1700 manat əmək haqqı ala bilər. Və mənə elə gəlir ki, bu günlər müəllimlərin əmək haqqının aşağı olması, heç də təhsil büdcəsinin az olması ilə izah olunmur. Sadəcə olaraq təhsilin idarəçiliyinin düzgün qurulması ilə, qurulmaması ilə izah oluna bilər. Və təhsil xərcləri indiki halda olduğu vəziyyətdə də saxlanırsa, Azərbaycanda müəllimlərin əmək haqqlarını biz artıra bilərik. Amma bu söhbətim yalnız müəllimlərin əmək haqqı üzərində qurulmur və mən çox arzulayıram təbii ki, təhsilə Azərbaycan dövlətinin qayğısı çox olsun, həm daxili, həm də xaricdə təhsil üçün proqramlar həyata keçirilsin. Təəssüflər olsun ki, gənclərimizin 2007 və 2015-ci illər üçün tətbiq edilən təhsil proqramı, xaricdə təhsil üzrə dövlət proqramı sonradan fəaliyyətini dayandırdı və bəlli oldu ki, təxminən 3500 Azərbaycan gənci. Mən onları hamısını istedadlı gənc deməzdim. Baxmayaraq ki, proqramın adı istedadlı gənclərin Azərbaycandan kənarda oxumasına xidmət edirdi. Çünki bir çox istedadlı gənclər bu proqramdan bəhrələnə bilmədilər və demək olar ki, yenə də region, yenə də qohumbazlıq, yenə də tanışlıq, yenə də rüşvətxorluqla həmin dövlət proqramının icrasında da əyintilər oldu və istedadlı Azərbaycan gəncləri həmin proqramdan bəhrələnə bilmədilər. Amma istənilən halda 3500 Azərbaycan gənci xaricə göndərirlər. İndiyə qədər bilinmir ki, 3500 xaricə gedən Azərbaycan gənci buna təxminən 242 milyon manat neft fondundan vəsait xərclənilib ki, onların neçəsi məzun olubdur? Ümumiyyətlə, hansı hissəsi Azərbaycanda, Azərbaycan iqtisadiyyatına, Azərbaycan dövlətinə, Azərbaycan idarəçiliyinə xidmət edilir? Təəssüf olsun ki, bu barədə məlumatları biz hətta sorğu ilə belə, rəsmi sorğu ilə belə Təhsil Nazirliyindən ala bilmirik. Və Təhsil Nazirliyi bu sorğunu cavablandırmaqdan imtina edir. Eləcə də bu proqramı maliyyələşdirən Dövlət Neft Fondu da həmin proqramı, həmin sorğunu cavablandırmaqdan imtina edibdir. Azərbaycanda hesab edirəm ki, orta təhsilin indiki halda təbii ki, hər kəsin bir elmi, bilikli və savadlı olması ilə yanaşı, həm də bayaq qeyd elədiyim kimi, kamil vətəndaş kimi, yetişdirilməsində əhəmiyyətli rolu olmalıdır. Məsələ bundan ibarətdir ki, Azərbaycan təhsil büdcəsinin əsas hissəsini də məhz orta təhsil götürür. Baxın, təhsil xərclərinin funksional istiqamətlər üzrə strukturu ilə tanış olanda bəlli olur ki, ümumiyyətlə, ümumi təhsil, yəni biz bunu bildiyimiz orta təhsildir, bütövlükdə təhsil büdcəsinin 58,8%-nə malikdir. Məktəbə qədər təhsil Azərbaycanda cəmi 7,5%-ə, ali təhsil isə 11,5%-ə bayağı malikdir ümumi təhsil büdcəsindən o qədər vəsait götürür. Ümumi təhsil büdcəsindən ən çox vəsait götürən də təhsil sahəsində digər müəssisə və tədbirlər adlanır, yəni bu 18%-ə çatır. Azərbaycanda ali təhsil büdcəsi bütövlükdə təhsil büdcəsinin 7,5%-ni təşkil edəsə də, bu büdcə hesabına bilirsiniz ki, dövlət sifarişi ilə təhsil alanların vəsaitləri maliyyələşdirilir və yer gəlmişən qeyd edeyim ki, son bir ildə dövlət sifarişi ilə təhsil alanların vəsaitləri təxminən 30% artırılıbdır. Amma təəssüf olsun ki, ali təhsil arasında, ali təhsil müəssisələri arasında bu vəsaitin bölgüsü də ədalətli aparılmır. Çünki ali təhsil müəssisələrinə daha çox ali təhsil büdcəsindən pay götürən və faydalanan ADA Universitetidir, Lomonosov adına Moskva Dövlət Universitetinin filialıdır, Çiçinov adına 1-ci Moskva Tibb Universitetinin filialıdır. Yəni, bu da bildiyiniz kimi aliyyə məxsus olan universitetlərdir ki, onlar da Azərbaycan dövlət büdcəsindən ali təhsil üçün ayrılan vəsaitlərdən daha çox faydalanırlar. Baxın, ümumi təhsil Azərbaycanda bütövlükdə təhsil büdcəsinin 58,8%-ni təşkil edir. Bugün Azərbaycan orta təhsili Azərbaycanda lazımı peşə hazırlığına və eyni zamanda kamil vətəndaşın yetişməsinə xidmət edə bilirmi? Təəssüf olsun ki, Azərbaycanda
orta təhsili başa çatdıran bizim abituriyentlər heç də özünü müstəqil hesab edə bilmir. Əslində, bir çox ölkələrdə artıq orta təhsilin başa çatması həm də həmin uşaqların yeniyetmələrin müstəqilləşməsi deməkdir və onlar özləri növbəti dövr üçün qərarlar verirlər, hansı təhsil proqramını seçmək, hansı peşəyə hazırlaşmaq və eyni zamanda hansı universitetdə oxumaq suallarını özləri cavablandırırlar. Azərbaycanda isə həm orta təhsil səviyyəsində mövcud olan problemlər, həm də ki, ailənin patriarxal mövqeyi və gənclər üzərində daha çox atanın və ananın təsirləri. Son nəticədə deyərdim ki, onların müstəqilləşməsi prosesinin ləngiməsinə gətirib çıxarıb. Amma bugün ən vacib olanlardan biri Azərbaycanda müstəqil gəncliyin yetişdirilməsidir. Ki, gənclik özü öz gələcəyi ilə bağlı qərarlarını versin, planlarını qursun, strategiyalarını hazırlasın. Mən sizə dəfələrlə demişəm, məsələn, özüm Amerika Birləşmiş Ştatları Rutgers Universitetində professor vəzifəsində çalışanda tələbələrlə bu mövzuda söhbətlərim olurdu və onda görürdüm ki, onlar artıq birinci kursa gələndə harda işləyəcəkləri və hansı istiqaməti, hansı ixtisası seçəcəkləri ilə bağlı onlarda müəyyən fikirlər formalaşırdı. Baxmayaraq ki, bakalavr pilləsi ümumiyyətlə ixtisaslaşma sahəsində əhəmiyyətli rol oynamır və dünya təhsil təcrübəsi göstərir ki, bakalavr əslində ümumi təhsil verməlidir və yerdə qalan demək olar ki, xüsusi təhsili və ixtisaslar üzrə ixtisaslaşmanı isə magistr təhsili səviyyəsində aparmaq lazım. Amma təəssüflər olsun ki, Azərbaycanda demək olar ki, magistr pilləsi bakalavr pilləsi ilə müqayisədə fərqli bir təhsil səviyyəsi kimi görsənmir və gerçəkdən də magistr səviyyəsində təhsil alanlar demək olar ki, bakalavrda öyrəndiklərindən savayı əhəmiyyətli bir şey qazanmırlar. Buna görə mən Azərbaycan gənclərinə ilk növbədə onu tövsiyə edərdim ki, Azərbaycan gəncləri çalışsınlar ki, ölkədən kənara çıxsınlar və bakalavr təhsilini Azərbaycanda başa çatdırsalar da magistr təhsillərini xaricdə alsınlar. Çünki Azərbaycan universitetləri Azərbaycanda keyfiyyətli magistr təhsili vermək imkanına malik deyil. Hətta universitetlər içərisində aparıcı mövqeyə malik olan ki, ADA özü də belə imkanlarını itiribdir, çünki onun lazım olan kadr potensialı yoxdur. Və universitetlər arasında təbii ki, müəyyən mənada önə çıxan universitetlər var, müəyyən keyfiyyət dəyişiklərinə nail olublar son illər bunlar arasında Azərbaycan Dövlət İqtisad Universitetini, Azərbaycan Neft Akademiyasını və Azərbaycan eyni zamanda Pedagoji Universitetini və son zamanlarda Politeknik Universitetini fərqləndirmək mümkündür. Amma Teknik Universiteti fərqləndirmək mümkündür. Amma yenə də mən hesab edirəm ki, nə Avropa, nə Amerika, nə də ümumiyyətlə digər standartlarla müqayisədə Azərbaycanda magistr təhsilinin ümumiyyətlə mövcudluğundan danışmağa dəyməz. Ona görə də hər kəsə söhbətdə bakalavrda oxuyanlardan gedir. Mənim ən böyük tövsiyəm ondan ibarətdir ki, bakalavr pilləsində ümumi təhsil alandan sonra ixtisaslaşmaq üçün, yaxşı peşəkar kadr olmaq üçün magistr səviyyəsində xaricdə təhsil davam etdirmək lazımdır. Azərbaycan universitetləri arasında təəssüf olsun ki, beynəlxalq arenaya çıxan universitetlər çox azdır. Demək olmaz ki, yoxdur. Əslində bizim iki universitetimiz bu illəri nəticə göstərdilər. Yəni, bu nəticəyə görə Azərbaycan Dövlət İqtisad Universiteti və Bakı Dövlət Universiteti universitetlərin reytingində 1000 və 1200 universitet siyasına düşə bildi və burada görürsünüz ki, məsələn, Yerevan Dövlət Universiteti 800 min arasındadır, Tiflisin isə İvani Cavakşvili Universiteti isə 571-580 arasında reytingə malikdir. Yəni, bizim universitetlərin deməzdim ki, bu reytingi digər reytinglərdə də öz təsdiqini tapır. Məsələn, dünyada ən mötəbər reytinglərdən biri Times Higher Education University reytingdir. Yəni, bu rankingdə Cənubi Qafqazdan yeganə olaraq İvani Cavakşvili Tbilisi Dövlət Universiteti təmsil olunur. Hətta Yerevan Dövlət Universiteti təmsil olunur. Azərbaycandan da ümumiyyətlə heç bir universitet yoxdur və bu
reytingdə Azərbaycandan universitetlərin təmsil olunması yəqin ki, müəyyən bir zaman aparacaq. Azərbaycanda ümumiyyətlə ali təhsilin durumunu əks etdirən göstəricilər o qədər də hesab eləmirəm ki, bizi təmin etməlidir. Məsələn, müqayisə üçün deyim ki, Gürcüstanda 35, Ermənistanda 25, Azərbaycanda isə cəmi 11 dənə özəl universitet fəaliyyət göstərir. Amma biz şadlıq illərin sayını Gürcüstanda, Ermənistanda və Azərbaycanda müqayisə eləsək, bəlli olacaq ki, Azərbaycandakı şadlıq illərin sayı Gürcüstandan, Ermənistandan bəlkə də 10 dəfələrlə çoxdur. Amma universitetlərin sayına gələndə bunlar da özəl müəssisədir, bunlar da özəl müəssisədir. Qeyd elədiyim kimi, Gürcüstanda 35, Ermənistanda 25, Azərbaycanda isə cəmi 11 dənə özəl universitet var. Gürcüstanda universitetlərə qəbul əmsalı 64% təşkil edir, Ermənistanda 51% təşkil edir, Azərbaycanda isə 32% olubdur. 30 və 30-dan yuxarı yaşlı olan tələbələrin ümumi tələbə sayında xüsusi təhsil Azərbaycanda cəmi 1,6% təşkil edir, Gürcüstanda isə 3,7%-dir. Avropa üzrə göstərici isə 17,3%-dir, Finlandiyada 33%-dir, İslandiyada 35%-dir. Təsəvvür edin ki, Finlandiyada, İslandiyada əhalinin 33%-dən çoxu, deməli, universitetdə oxuyanların 33%-dən çoxu, 33%-dən çoxu 30 yaş və ondan yuxarı olan tələbələrdir. Yəni, bu onu göstərir ki, qeyd etmək istəyirəm ki, oxumaq gec deyil və bizdə təəssüf olsun ki, oxumaq dövrü elədir ki, 25 yaşa qədər məhdudlaşır, ondan sonra azərbaycanlılar bu qədər də təhsil almağa meyilli olmurlar. Amma göründüyü kimi, Avropada, demək, bütövlükdə götürəndə orta göstərici 30 və ondan yuxarı yaşlı olan tələbələrin, ümumi tələbələr sayında xüsusi çəkisi 17,3%-dir, Finlandiyada 33%-dir, İslandiyada 35%-dir. Yəni, bu da onu göstərir ki, oxumaq həmişə lazımdır. Və bu təhsilin və bütövlükdə kamil vətəndaşın formalaşmasının bir göstəricisi də var. Buna IQ indeksi deyirlər, bəlkə də eşitmisiniz. Yəni, bu əslində bir intellektual testdir, onun əsasında müəyyənləşir. Yəni ki, zəka səviyyəsini müəyyənləşdirməyə xidmət edir. Ümumiyyətlə, mən sizə deyim ki, Azərbaycan bu indeks üzrə o qədər də yaxşı yerdə deyil və bütövlükdə götürəndə dünyada bu sahədə ən yaxşı göstəriciyə malik olan ölkə Singapurdur. Yəni, Singapurun göstəricisi dünya üzrə birincidir və ümumiyyətlə, ilk onluqda Singapurla yanaşı, deməli, digər ölkələr də yer alıbdır. Onların arasında Asiyadan olan ölkələr də var. Onlar hamısı heç də deməzdim ki, demək olar ki, Avropa ölkələrdir. Yəni, ilk onluqda olan IQ indeksinə görə ölkələrin böyük əsəriyyəti təbii ki, inkişaf etməkdə olan ölkələrdir. Azərbaycanda IQ indeksi, Azərbaycanın IQ indeksi belə deyək ki, səhv eləmirəmsə 89 olmalıdır və bu 89 deyil, bizə dəqiqə 87 olmalıdır. Əslində, bu indeks yəni digər ölkələrlə müqayisədə azdır. Məsələn, Gürcüstanda 94-dür və yaxud da Ermənistanda 94-dür, Rusiyada 97-dir, Azərbaycanda isə bu 87-dir. Yəni, biz Azərbaycan olaraq Rusiya ilə müqayisədə təxminən belə desək bir 10 bal geri qalıq və bu təbii ki, o qədər də yaxşı göstərici deyil və bu Azərbaycanda həm də təhsilin və bütövlükdə götürəndə ölkədəki tədris sisteminin heç də uğurlu olduğunu deməyə əsas vermir. Ümumiyyətlə, IQ indeksi ən yüksək olan adamlardan ikisini mən sizə təqdim eləmək istəyirəm. Onları tanıyırsınız, onlardan biri Einstein olubdur. Einstein, deməli, IQ indeksi, hətta Newton'un IQ indeksindən aşağı olubdur. Einstein'in IQ indeksi 160 olub. Yəni, qeyd elədiyim kimi, Azərbaycanda orta IQ indeksi 87-dir. Qafqazda, Ermənistan və Gürcüstanda bunu 94 göstərirlər. Rusiyada isə bunu 97 göstərirlər. Einstein'in IQ indeksi 160 olubdur və Newton'un IQ indeksi, Newton bilirsiniz ki, məşhur ingilis riyaziyyatçısıdır, 190 olubdur və ümumiyyətlə, dünyada ən yüksək IQ indeksinə malik olan William James adlı
Harvard Universitetinə ən gənc qəbul olan bir şəxs olubdur. Yəni bu Amerikalı olubdur, çox zəkalı birisi olubdur. Ümumiyyətlə o gənc yaşında yəni Harvard Universitetini bitiribdi. Özü də riyaziyyatçı olubdur və 18 yaşına 16 yaşına çatmamış ümumiyyətlə Harvard Universitetini məzunu adına layiq görülübdü və onun IQ indeksi 260 olubdur. Çox yüksək olubdur, düzdür. Sonradan deməli William James demək olar ki 46 yaşında dünyasını dəyişib və onun dünyasını dəyişməsinin səbəbi beyin qanaması olubdur. Yəni beyinə qan sızması olubdur və bu səbəbdən dünyasını dəyişibdir. IQ indeksi Azərbaycanda yüksəltmək üçün təbii ki təhsili inkişaf elətdirmək lazımdır. Təhsili inkişaf elətdirmək üçün ilk növbədə təhsildə islahatlar getməlidir. Mən demirəm təhsil ümumiyyətlə son illər dəyişməyibdir. Əslində mən sizə deyim ki, Mikayıl Cabbarov yaxşı təhsil naziri idi, nəinki yaxşı iqtisadiyyat naziri. Ümumiyyətlə, indiki halda Mikayıl Cabbarov yaxşı bir nazir ola bilməz, çünki onun bir 30-a yaxın demək olar ki, vəzifəsi var, şuralar, komissiyalar, eyni zamanda müəyyən ictimai funksiyalar, bəzilərində üzvdür, bəzilərində sədirdir, bəziləri nəzarət funksiyasına malikdir, bəziləri müşahidə funksiyasına, bəziləri icra funksiyasına. Yəni, hər yanda Mikayıl Cabbarovun olması ümumiyyətlə onun işinin effektivliyini aşağı salır. Amma o vaxt təhsil naziri olanda, o demək olar ki, təhsilə fokuslaşmışdı və təhsil sahəsində bir sıra dəyişikliklərə imza ata bildi. Doğrusu, yəni mən bunu qeyd eləməyi özümə borc bilirəm. Mikayıl Cabbarovun dövründə təhsil sahəsində müəyyən bir irəliləyişlər baş verdi. Amma təəssüflər olsun ki, sonradan bu dəyişikliklər dayandı. Ümumiyyətlə, sonradan Mikayıl Cabbarovdan sonraki dövrə nəzər salsaq, təhsil sahəsində hər hansı belə bir ciddi dəyişikliyin baş verdiyini demək mümkün deyil. Mən qeyd eləmək istəyirəm ki, bizim deməli indiki halda keyfiyyətli təhsil almamız üçün və keyfiyyətli təhsil verməmiz üçün təhsil saatlarını ciddi şəkildə biz inkişaf etdirməliyik. Yəni ki, təhsil sahəsində ciddi saatlara getməliyik və bu saatlar indiki halda idarəçilikdən tutmuş, təhsilin təşkilinə kimi eyni zamanda təhsilə münasibətə qədər dəyişməlidir. Cəmiyyətin də münasibəti dəyişməlidir və təhsildə proqramlardan tutmuş idarəçiliyə qədər dəyişikliklərə ehtiyac var. Qeyd eləmək istəyirəm ki, bizim indiki halda demək olar ki, ən çox bəlkə də ehtiyac duyulan sahəmiz məhz təhsil sahəsində islahatlardır. Təhsil sahəsində islahatlara başlamamışdan əvvəl biz təhsil iqtisadiyyatdan asılı vəziyyətə salmalı deyilik. Əslində, iqtisadiyyat təhsildən asılı vəziyyətə düşməlidir. Yəni, təhsil bir növ iqtisadiyyata əlavə gəlir, əlavə qazanç gətirməlidir. Və biz əgər buna nail olsaq və iqtisadiyyatı da təhsilin bazasında inkişaf etdirə bilsək, onda bizim gələcəyimiz var. Mənim həmişə sevdiyim bir müqayisə var və mən qeyd edirəm ki, əgər Azərbaycan yenə də neft və qaz çıxarıb satmaqla məşğul olsa, pambıq yetişdirməklə məşğul olsa, onda bizim gələcəyimiz yoxdur. Yəni, mən dəfələrlə demişəm, təsəvvür edin ki, biz bir dənə iPhone telefonunu almaq üçün 6 barrel neft hasil eləməliyik və yaxud da bir dənə iPhone telefonunu almaq üçün 750 kg pambıq istehsal eləməliyik və yaxud da bir dənə iPhone telefonunu almaq üçün 1 ton pomidor yetişdirməliyik. Təsəvvür edirsiniz, nə qədər bir ton pomidor yetişdirilməsinə və yaxud da deyərdim ki, 750 kg pambıq yetişdirilməsinə və yaxud da 6 barrel, yəni ki, təxminən elə 1 ton neft deməkdir, onun çıxarılmasına, hasil edilməsinə, nə qədər biz işçi qüvvəsi sərf edirik, nə qədər kapital xərci sərf edirik, nə qədər texnika səfərbər edirik bunun üçün və nəticə nədir? Nəticə ondan ibarətdir ki, bizim indiki halda yəni bu sahədə ciddi deyərdim ki, inkişaf perspektivimiz yoxdur. Yəni ola bilər ki, müəyyən gəlirlər gələcək, bu gəlirlər hesabına biz bugünkü korrupsiyanı, insarçılığı inkişaf elətdirəcəyik, bazarda daha hökmran mövqeyini təmin edəcəyik, amma bu heç də
deməzdim ki, son nəticədə Azərbaycanda inkişafa sonraki dövrlərdə bu bütövlükdə Azərbaycanda inkişafa mani olan əsas səbəblərdən birinə çevriləcək. Bugün mən yəni düşünürəm ki, Azərbaycanda ən böyük problemlərdən biri həm də Azərbaycanın beyin axınıdır. Azərbaycanın savadlı gənclər tərk eləyir, ixtisaslı kadrlar tərk eləyir. Azərbaycandan beyin axını kifayət qədər ciddi həm də bizim gələcəyimiz üçün problemdir, təhlükədir. Məsələn, bundan ibarətdir ki, Azərbaycan təhsili əslində xaricə xidmət eləyir, yəni ki, xarici ölkələrin inkişafına xidmət eləyir. Azərbaycanda orta təhsil alan, Azərbaycanda bakalavr təhsil alanda bunun üçün dövlət büdcə vəsaitlərindən istifadə edən şəxslər sonradan magistr təhsil üçün ölkəni tərk eləyirlər və yaxud da doktorluq proqramında oxumaq üçün xarici universitetlərə gedirlər və bir çoxları da Azərbaycana qayıtmır. Yəni ki, həm əvvəlki baza təhsili, həm də sonraki üstün pillədəki təhsillər hesabına formalaşmış kadrlar xaricdə qalır və xarici ölkələrində iqtisadiyyatına, idarə etməsinə xidmət edir. Yəni, bu onu göstərir ki, Azərbaycan təhsili indiki halda ilə xarici üçün kadr yetişdirir. Çünki ən iqtisaslı, ən qabiliyyətli, ən savadlı şəxslər, onların böyük əksəriyyəti mən deməzdim ki, hamısı ölkədən kənara gedir və kənarda özünə layiqli iş axtarmağa çalışır və bəzən də tapır və bir çox hallarda da elə xaricdə də yaşamağa başlayır. Yəni, belə şəxsləri mən çox tanıyıram Azərbaycandan xaricdə həm də universitetlərdə fəaliyyət göstərən kadrlarımız var. Onlar professor vəzifəsindədirlər, professor köməkçi vəzifəsindədirlər, Amerika Birləşmiş Ştatlarında var, Avropada var, Türkiyədə var, Asiyada var. Yəni ki, dünyanın hər yanına səfərləniblər. Tədqiqatlə məşğul olurlar, tədrislə məşğul olurlar. Onlar demək olar ki, həm də bir növ həmin ölkələrdə həm təhsilin, həm elmin inkişafına xidmət edirlər, həm də bütövlükdə həmin dövlətin güclənməsinə tövbə verirlər. Və Azərbaycan isə təəssüf olsun ki, indiki halda neftdən, qazdan gələn gəlirlərin daha çox tikintiyə, infrastruktura, yol çəkilməsinə yönətməklə mənimsəmək siyasətini davam etdirir. Yəni, bunu da Azərbaycan hazır ki, hakimiyyət edir. Azərbaycanın təhsil sahəsində düşünürəm ki, ən vacib məsələlərdən biri həm də ölkənin, belə deyərdim ki, bu ixtisaslı kadrlarının bir bankını, bir həmin o kadrların Azərbaycana xidmət üçün sonuca bir informasiya, məlumat bazasını yaratmaq lazımdır və biz buna çalışırıq. Demək istəyirəm ki, mənim də bildiyim, tanıdığım kifayət qədər şəxslər var ki, onlar həqiqətən Azərbaycana gəlmək və xidmət eləmək niyyətindədirlər, amma təəssüf olsun ki, onlar Azərbaycana gəlib özlərini reallaşdıra bilmirlər. Ona görə də hələ də xaricdə qalmağa və orada fəaliyyətini davam etdirməyə üstünlük verirlər. Azərbaycan təhsilinin bugünkü vəziyyətini dəyərləndirəndə hər kəsi narahat edən məsələlərdən biri də bütövlükdə yəni bu təhsilin özünün kamil vətəndaş, müstəqil şəxsiyyət yetişdirilməsində rolunun aşağı olmasıdır və bunun da əsas səbəblərindən biri təhsildə deyərdim ki, iqtisadi azadlıqların, bütövlükdə azadlıqların və təhsildə ümumiyyətlə müstəqilliyin təmin edilməməsidir. Universitetlərin bir çoxu indiki halda yenə də təhsil nazirliyindən, hətta onların o proqram fəaliyyəti Nazirlər Kabinetindən asılıdır. Onlar öz proqramlarını istədiyi kimi dəyişə bilmirlər və onu müasir dövrün tələblərinə uyğunlaşdıra bilmirlər. Eyni zamanda qeyd eləmək istəyirəm ki, hazır ki, informasiya, kommunikasiya texnologiyaları sahəsi də Azərbaycan üçün ciddi şəkildə bu inkişafı geri atır. Yəni, bu günləri mövcud internet səviyyəsi ilə onlayn təhsili təşkil eləmək demək olar ki, mümkün deyil. Və təhsilə təsir göstərən belə başqa faktorlar da var. Və bugün bu təhsillə də Azərbaycanı irəli aparmaq mümkün olmayacaq. Azərbaycanda təhsildəki vəziyyətə təsir göstərən amillərdən biri də məhz Azərbaycanda xüsusilə də bakalavr təhsil alandan sonra
məzunların hərbi xidmətə cəlb edilməsidir və bu məcburi qaydada həyata keçirilir və hərbi xidmətə gedənlər sonradan öz təhsillərini ya davam etdirmirlər və yaxud da magistr təhsilini tutarıb hərbi xidmətə gedənlər də belə deyək ki, bir növ yaranmış fasilə ilə özlərinin karyeralarını qurub və inkişafa nail ola bilmirlər və buna görə də təbii ki, bu məsələ də indiki halda Azərbaycan üçün önəmli məsələdir. Çünki bizim qonşu dövlətimizlə və Ermənistanla münasibətdə ciddi təhlükələr və təhdidlər var, amma düşünürəm ki, bugün o müddətli hərbi xidmət və bu hərbi xidmət məcburidir. O hərbinin inkişafında yalnız kəmiyyət baxımından rol oynayır, amma əslində keyfiyyətli ordunun formalaşması düşünürəm ki, həm də hərbiyə də bir peşə kimi yanaşmaqdan keçirlər və hərbiçilər də öz peşəsinin sahibləri olaraq o sahədə ixtisaslaşmaqla Azərbaycan ordusunu daha da gücləndirə bilərlər. Yəni, ona görə də bugün ən vacib məsələlərdən biri də ölkə üçün hərbi təhsilin inkişaf etdirilməsidir. Yəni, hərbi təhsilə diqqətin daha da geniş ayrılmasıdır. Azərbaycan təhsili, Azərbaycan vətəndaşları bugünkü təhsillə razılaşırlarmı və bu təhsilə onların münasibətləri necədir? Bu barədə mən istəyərdim ki, bizim şərh bölməsində olan fikirlərlə də sizi tanış eləyim və burada qeydlər var və bu qeydlərin bir çoxu deyərdim ki, bizim dediklərimizə üst-üstə düşür. Bəziləri təbii ki, fərqlənir. Deməli, burada qeyd olunur ki, Günel Məhmədova yazır ki, bizdə məqsəd bir yerə qəbul olunmaqdır. O bir yer məqsədli deyil. Balım hara çatır? Devizi ilə hər kəs hazırlaşır. Beşə məktəblərində olunması, hamını dırnaq arası alim eləyibdir. Yəni, əslində, bugünkü o test sistemi, bugün ümumiyyətlə bu aşağı ballan universitetlərin doldurulması və qəbulatlarının icra olunması məsələsi həqiqətən təhsilin keyfiyyətində ciddi şəkildə problemlər yaradıbdır. Təhsilin keyfiyyətində problemlər yaradıbdır, amma görürəm ki, bəzi demək olar ki, dünya təhsilindən, xaricdəki təhsil imkanlarından xəbər olanlar çalışırlar ki, öz övladlarını daha çox müasir təhsil tələblərinə uyğunlaşdırsınlar. Yəni, onlar bir sıra testlərin mənimsənilməsində iştirak edirlər. Həm IELTS ilə, həm SAT ilə bağlı testləri vaxtında verib çalışıb xaricdə təhsil üçün deməli, fürsət axtarırlar və bəziləri də bu istiqamətdə demək öz müraciətlərindən qazanırlar. Günel Məmmədova yenə yazır ki, ən böyük sərmayə, elmə yatırılan sərmayədir. Təəssüf ki, bugün beyinlər xarici axın eləyir və geri dönmür. Bu da savadsız məmurların daha savadlı görünməsinə səbəb olur. Savadsızların savadlısı kimi. Zəhra Can yazır ki, heç bir xarici ölkədə şadlıq evi yoxdur. Onlar toyda, adi kafelərdə keçirirlər. Bayaqlar mən xarici evləri ilə demək, universitetləri müqayisə elədim və göstərdim ki, Azərbaycanda özəl universitetlərin sayı Gürcüstan və Ermənistanla müqayisədə azdır. Və burada deməli, Anar Muradov yazıb, Batbəy Xəzər Universitetini necə qiymətləndirmək olar? Təbii ki, yaxşı qiymətləndirmək olar özəl müəssisələr, özəl universitetlər arasında Xəzər Universitetinin xüsusi yeri var və digər universitetlərlə müqayisədə bir çox istiqamətlərdə də Xəzər Universiteti önə çıxıbdır. Burada deməli, Tamil Əlizadə qeyd edir ki, həm də sual kimi qoyur Azərbaycandan savadlı beyinlər qaçır, niyə də yox, bu faşist rejim savadlı mütəxəssisə dəyər vermir, hər şeyin qiyməti qalxır insan dəyərindən başqa. Doğrudur, Tamil Əlizadənin vaxtı ilə biz o neft ixracatına başlayanda deyirdik Azərbaycanda qara qızılı insan kapitalına çevirəcəyik. Amma təəssüf olsun ki, biz qara qızılı ilə demək olar ki, asfalta, daşa, sementə, çıngıla bir növ yatırtmaqla ondan gələn gəlirləri mənimsəməklə məşğul olduq. Günlərə doktor yazır ki, Azərbaycanda 11 universitet qarşısında
sosial gecə qrupları var, hakimiyyət xalqın təslimi məhv edərək, xalqı təhsilini məhv edərək, xalqı çarasız edib və çalışır ki, xalq da onlara qarşı çıxmasın. Burada deməli, digər qeydlər də var, mən bunları da sizin nəzərinizə çatdırmaq istəyirəm. Tamilla xanım yazır ki, təhsil sahəsində heç bir islahat yoxdur. Kütləvi kif atıb təhsil nazirliyi, savadsızlıq, zombiləşmə gedir. Ölkədə uşaq bağçalarında rüşvət baş alıb gedirsə, təhsildə hansı inkişafdan danışmaq olar deyə Tamilla xanım sual verir. Tarixi gizlədirlər 30 avqust müstəqilliyimizi qeyd etməyi bu qədər rejim özünə rəva bilmir. Həqiqətən deyilədir, başqalarının müstəqilliyini təbrik edirik, amma öz müstəqilliyimizi belə büyük dövlət bayramı kimi və eyni zamanda qeyri-iş günü kimi qeyd etmirik. Deməli, burada digər qeydlər də var. Fəxrəddin Feyruzov yazır ki, Azərbaycan beyin məhsulları inkişafında keçən əsrdə qalıbdır. İngiltərə 2025-ci ildən yanacaqla işləyən maşınlardan imtina edəcək, neftimizin sonu gəlir, rejim heç nə düşünən deyil. Bu Tamilla xanım yazır ki, Qubat bəy diplom alanların çoxu qul bazarında işləyirlər. Yazıb millət neynəsi iş yerləri yox, vakant ştatları rüşvətlə alırlar, çox insanın pulu yoxdur ki, işə girsin. Və deməli, burada digər qeydlər də var, mən onların hamısını sizin nəzərinizə çatdırmaq istəmirəm, amma qeyd etmək istəyirəm ki, həqiqətən də bugünkü təhsil, bugünkü vəziyyət hər kəsi narahat etməlidir. Sözə valideynləri, çünki onların övladlarının təhsilsiz olması, savadsız olması ciddi şəkildə həm özlərinin inkişafına, həm də dövlətin inkişafına əngəl törədəcək. Məsələ bundan ibarət ki, təhsil olmayanda, savadsızlıq kütləviləşəndə təbii ki, möhumatçılıq, avamlıq da artır. Həmin bu yaxınlarda həqiqətən bir çıxışa qulaq asanda ki, bir nəfər özünü imam elan edib və cənnətdəki yerləri satırmış və bununla milyonlardan pul qazanıbdır. Adamlar da inanıblar ki, ona pul verməklə cənnətə düşəcəklər və cənnətdəki yerlərindən alacaqlar. Təbii ki, bu baş verənləri eşitdikcə və bunu dinlədikcə ciddi şəkildə Azərbaycandakı mövcud vəziyyətdən də narahat oldum. Çünki ölkədə təhsil inkişaf edərdisə, yəqin ki, ağıllı adamlar, savadlı adamlar belələrinin ortaya çıxmasına və başqalarının aldatmasına imkan verməzdilər. Dərslər olsun ki, bugün açıq cəmiyyətin olmaması da Azərbaycanda inkişafın qarşısını alır. Yəni, Azərbaycan cəmiyyəti inkişaf etmək yalnız təhsildən asılıdır, həm də cəmiyyətdən asılıdır. Cəmiyyətin açıq olması, cəmiyyətdə müzakirələrin getməsi, məsələn, bizim bu barədə danışıqlarımızın izlənməsi və bu söhbətlərin daha geniş auditoriyaya çatdırılması çox önəmlidir. Amma təəssüf olsun ki, bugün Azərbaycan cəmiyyəti üçün bu o qədər də, məsələn, təhsilin özü də prioritet məsələ sayılmır və Azərbaycan cəmiyyəti bu günləri bu istiqamətdə müzakirələrə o qədər də diqqət yetirmir. Daha çox diqqət yetirdiyi, belə deyək ki, daha aşağı səviyyəli söhbətlərdir və çalışırlar ki, o istiqamətdə gedən müzakirələri dinləsinlər. Amma yenə deyirəm ki, zamanı gələcək və bizim təhsil sahəsində boşluğu böyüdüyünü görənlər bir daha başa düşəcəklər ki, bu illəri biz qəhr eləmişik və biz təhsilin inkişafına nə qədər böyük problemlər yaratmışıq. Keyfiyyətli təhsil o deməkdir ki, insan bir kadr kimi formalaşır və öz sahəsinin mütəxəssisinə çevrilir və o kadr gələcəkdə deyərdim ki, həm də dövlətinə xidmət eləyir və o halda onda təhsillə ölkənin inkişaf arasında bir əlaqədə formalaşır. Bizi izləyənlərdən Fəxrəddin Feyruzov yazır ki, hörmətli Qubat bəy, COVID pasportu almaq məsələsi iş yerlərini itirənlərə səbəb olur. Mən yer gəlmişkən elə COVID pasportu üçün pul verib onun saxta olanını almağın özünü də Azərbaycanda təhsilin məhz aşağı səviyyəsinin bir göstəricisi kimi dəyərləndirmək istəyirəm. Çünki COVID pasportunun saxtasını almaq elə bil ki,
ölümünə sərmayə qoymaq kimi bir şeydir, xəstəliyinə sərmayə qoymaq kimi bir şeydir. Yəni bunu başa düşənlər ən azı öz ölümü üçün, öz xəstəliyi üçün pul xərcləməli deyil. Əsaslar olsun ki, amma bu var və indiyə qədər də davam edir və adamlar da COVID xəstəliyinin, COVID pasportunu almaq üçün hətta öz vəsaitini belə xərcləməyə meyillidirlər. Və bu da mən düşünürəm ki, təhsilin aşağı olmasının göstəricisi sayıla bilər. Yaxşı təhsili harda almaq olar? Avropada almaq olar. Yaxşı təhsili o cümlədən dünyanın aparıcı ölkələrindən deyək ki, Britaniyada almaq olar. Ümumiyyətlə, əgər diqqət yetirsək, dünya ölkələr arasında ən ağıllı dövlətlər, demək olar ki, Amerika Birləşmiş Ştatları, eyni zamanda Yaponiya, İsveçrə və Hollandiya, Belçika, Kanada, Böyük Britaniya sayılır. Çünki dünyada əgər Nobel mükafatı alanların siyasına baxsaq, ilk yeri Amerika Birləşmiş Ştatları tutur və bütün Nobel mükafatı alanların arasından 368 nəfər Amerika Birləşmiş Ştatlarının demək olar ki, vətəndaşı və yaxud da təmsilçisi olubdur. 132 nəfər Böyük Britaniyadan olubdur, 107 nəfər Almaniyadan, 62 nəfər Fransada, 30 nəfər İsveçdən, 26 nəfər Yaponiyadan, 26 nəfər eyni zamanda İsveçrədən və 23 nəfər Kanadadan, 23 nəfər də Rusiyadan. Amma Azərbaycandan hələ bir nəfər də olsun biz Nobel mükafatı, laureatı adına layiq görülən vətəndaşımıza malik deyilik. Və qeyd elədiyim kimi, dünyada IQ indeksi üzrə ən yüksək göstərici Singapura məxsusdur, ikinci yeri Çin tutur, üçüncü yeri Hong Kong tutur. Singapurun IQ indeksi 107.1-dir, Çininki 105.8-dir, Hong Kongunki 105.7-dir, sonra Cənubi Koreya gəlir 104.6-dır, sonra Tayvan eyni göstərici ilə və ondan sonra isə Yaponiya, sonra Finlandiya. Finlandiyadan sonra Kanada və Hollandiya. Finlandiya bu sahədə irəliyə çıxmasının əsas səbəblərindən biri, məhz Finlandiyada orta təhsilin inkişaf göstəricilərdir. Düşünürəm ki, həqiqətən də orta təhsili Finlandiya səviyyəsində qursaq, yəqin ki, Azərbaycanda IQ indeksini biz yüksəldə bilərik. Əslində, mən sizə deyim ki, Finlandiyanın orta təhsil sistemini Azərbaycana tətbiq etmək o qədər də çətin deyil. Sadəcə olaraq bunun üçün xüsusi bir istək olmalıdır, iradə olmalıdır və eyni zamanda buna uyğun da ölkədə həm də dəyişikliklər həyata keçirilməlidir. Yəni bu dəyişikliklərdə yalnız dövlət orqanları deyil, həm də valideyn kimi vətəndaşlar özləri də iştirak etməlidirlər, prosesə cəlb olunmalıdırlar. Hörmətli izləyicilər, əziz tamaşaçılar, bizim təhsillə bağlı bu ilkin söhbətimiz burada yekunlaşır və mən sizdən sağollaşmaq istəyirəm və qeyd etmək istəyirəm ki, həqiqətən təhsil sahəsi hər bir dövlətin önəm verdiyi və daha çox, belə deyim ki, sərmayə kimi yanaşdığı sahəyə çevriləndə o dövlətlər inkişaf edirlər, irəli gedirlər. Və o dövlətlər həm də digər ölkələrin ağıllı başlarını, beyinlərini özlərinə cəlb edirlər. Bunu mən Amerikada da gördüm, Avropada da gördüm, indi Britaniyada da görürəm və görürəm ki, hər kəs istəyir ki, dünyanın ən ağıllı adamlarını, ən bilikli insanlarını, mütəxəssislərini, kadrlarını öz ölkəsinə gətirsin və ondan faydalansın. Təəssüf olsun ki, belələr arasında biz Azərbaycanlılar da varıq, yəni biz Azərbaycanlılar da indiki halda başqa alternativlərimiz olmadığından digər ölkələrdə öz beynimizin məhsulunu və öz, belə deyərdim ki, əməyimizi satmaqla məşğuluq. Amma çox arzulayardım ki, bizim Azərbaycanda da məhz mənim işlədiyim Rutgers Universiteti, Princeton Universiteti, Duke Universiteti, Şimali Karolina və London İqtisad Məktəbi kimi olmasa da ən azı o standartlara yaxın universitetlər olsun, tədris müəssisələri olsun və eyni zamanda bizə də orada o universitetlərin, o tədris müəssisələrinin verdiyi qiymət və dəyər Azərbaycanda da təmin olunsun, təşkil olunsun.
Onda biz Azərbaycanda inkişafdan danışa biləcəyik, onda biz Azərbaycanın gələcəyini parlaq və nikbin görəcəyik. İndiki halda yenə deyirəm ki, təhsilə diqqət yetirməyən, təhsili məhv edən millətin inkişafı yoxdur. Və biz təəssüf olsun ki, bu yolu tutduq, bu istiqamətə biz belə deyərdim ki, imkan yaratdıq və çalışdıq ki, elə bir sistem qurulsun ki, ölkədə əksəriyyət yaxşı təhsil ala bilməsin, savadsız böyüsün, avam olsun, mövhumatçı olsun və eyni zamanda bugün də bunları idarə eləmək bu hakimiyyət üçün asan olsun. Yəni buna bir siyasi məsələ kimi baxdılar. Millətin gələcəyi, xalqın inkişafı kimi, dövlətin perspektivi kimi yanaşmadılar. Buna görə də bu günləri inkişafdan da törükdə dövlət olaraq, ayrıca olaraq, insan da olaraq biz geri qalırıq. Və inanıram ki, bu çox davam eləməz və bizim Azərbaycanın gələcəyini mən yalnız və yalnız təhsildə görürəm. Buna görə də nə imkan varsa, söhbət bizi dinləyənlərdən gedir, valideynlərdən gedir, övladlarınızın təhsilinə sərmayə qoyun. Və mən şəxsən sizin övladlarınızın təhsil sahəsində inkişafı üçün əlimdən gələni əsirgəməyəcəm. Mənə də istədiyiniz vaxt müraciət edin. Onlar üçün tövsiyə məktubları yazaram, məsləhətlər verərəm. Yəni nə imkan varsa onların hamısını səfərbər edib sizin övladlarınızın daha yaxşı təhsil alması və oxuması üçün çalışmağa hazıram. Yollar açıq olsun, gənc istedadlı Azərbaycan övladlarının və inanıram ki, onlar öz təhsilləri ilə, öz uğurları ilə Azərbaycanın hər yanda şöhrətləndirəcəklər. Sağ olun, bugünlük bu qədər. Yenidən təkrar görüşmək ümidi ilə sizdən bir daha sağollaşıram və yekunda eyni zamanda xahiş edirəm ki, verilişimizi bəyənəsiniz, paylaşasınız və kanalımıza abunə olmayanlar da kanalımıza abunə yazılasınız. Sağ olun.